sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun, hörmətli və dəyərli izləyicilərimiz. ASTV xəbər izləyirsiniz. Studiyada Samirə Mustafayeva da əvvəlcə anonslar. Prezident İlham Əliyev Rumıniyanın energetika naziri Sebastian Ioan Burdujanı qəbul etdi. Ermənistan Azərbaycanla şərti sərhəddə qoşun cəmləşdirməyə, hücum xarakterli dayaq məntəqələri qurmağa davam edir. Müdafiə Nazirliyi qarşı tərəfə yenidən xəbərdarlıq etdi. İşkəncə, fiziki zorakılıq və qeyri-insani rəftar. Xocalıda qalıqları tapılan daha bir nəfərin şəxsiyyəti müəyyənləşdi. Türkiyədə demokratiya qələbə çaldı. Bələdiyyə seçkilərinin ilkin nəticələri elan edildi. Yekun Abhavanı Ankara'ya birbaşa bağlantıdan təqdim edəcək. İŞİD üzvləri polis geyimində İstanbulun mərkəzində terrora cəhdin qarşısı alındı. 10 milyardlıq ziyan. Rusiya Silahlı Qüvvələri Xarkovun bütün elektrik şəbəkələrini sıradan çıxardı. Ukraynanın ikinci böyük şəhərində 150 mindən çox sakin işıqsızdır. Krokusda baş verən terror hadisəsindən sonra gündəmdən düşməyən miqrasiya mövzusu Rusiyada yenidən alovlandı. Rusiya Təhlükəsizlik Qüvvələri mühacirləri ölkənin kriminallaşmasında ittiham edir. Əcnəbilərin federasiya vizasız giriş qaydaları sərtləşdiriləcək, ASTV xəbərin reportajından biləcəksiniz. Qazaxıstanda təbii fəlakətlə bağlı vəziyyət ağır olaraq qalır. Leysan yağışlar, çayların daşması azmış kimi bəzi vilayətlərdə zəlzələ qeydə alındı. Təfərrüatları Astanaya birbaşa bağlantıdan biləcəksiniz. Taksilərlə bağlı yeni tələblər avtomobil bazarına təsirsiz ötüşmədi. Taksi fəaliyyətində istismar olunan nəqliyyat vasitələrinin qiyməti cəmi 3-5% civarı deyilir. Köhnə avtomobillər dövriyyədən çıxacaq, ekspertlərin proqnozları ASTV xəbərin araşdırmasında. Paytaxta yaxınlığı, təbiəti, turizm imkanları. Yerli və xarici qonaqları Şamaxıya gətirən daha bir səbəb var. Rəsədxanada səma cisimlərinin müşahidəsinin aparılması üçün 6 teleskop var. Nəsrəddin Tusi adına astrofizika rəsədxanası yaradılarkən nə üçün məhz Şamaxı, Pirqulu ərazisi seçilib? ASTV xəbərin reportajından biləcəksiniz. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün Rumıniyanın energetika naziri Sebastian Ioan Burdujanı qəbul edib. Görüşdə Azərbaycanla Rumıniya arasında strateji tərəfdaşlıq əlaqələrinin olduğu məmnunluqla vurğulanaraq bütün istiqamətlər üzrə əməkdaşlığın genişləndiyi bildirildi. Dövlətimizin başçısı iki tərəfli münasibətlərin fəal inkişaf mərhələsində olduğunu qeyd edərək, iki ölkə dövlət başçılarının eləcə də digər səviyyədə həyata keçirilən qarşılıqlı səfərlərin əlaqələrimizin genişlənməsi baxımından əhəmiyyətini vurğuladı. Prezident İlham Əliyev Bakıda keçirilən Azərbaycan Respublikası hökuməti və Rumıniya hökuməti arasında ticari, iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlıq üzrə müştərək komissiyanın 8-ci iclasının əməkdaşlığımızın gələcək perspektivlərinin müəyyənləşdirilməsi baxımından önəminə toxunaraq, bu iclasın gündəliyində enerji ilə yanaşı digər sahələrə aid məsələlərin də olduğunu məmnunluqla qeyd etdi. Dövlətimizin başçısı Azərbaycanda enerji sektorunda, xüsusilə indiki dövrdə yaşıl enerji sahəsində böyük layihələrin həyata keçirildiyini deyərək, ötən ay Bakıda keçirilən Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 10-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin ikinci iclaslarının önəmini vurğuladı. Sebastian Ioan Burduja İlham Əliyevə prezident seçkilərində qələbə və COP29-un ölkəmizdə keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı.
Qonaq dövlətimizin başçısının rəhbərliyi ilə həyata keçirilən işlərin və Bakının gözəlliyinin və inkişafının onlarda dərin təsirat yaratdığını qeyd etdi. Azərbaycan Prezidenti təbriklərə və xoş sözlərə görə minnətdarlığını bildirdi. Söhbət zamanı energetika sahəsində artıq xeyli irəliləyişin olduğu bildirilərək, Azərbaycandan təbii qazın və Qara Dəniz vasitəsilə yaşıl enerjinin Rumıniyaya ixrac edilməsi ilə bağlı fikir mübadiləsi aparıldı. Qeyd olundu ki, LNG, yaşıl enerji və qaz təchizatı layihələrimiz üzrə müzakirələr davam edir və Azərbaycan diversifikasiya olunmuş şəkildə Rumıniyanın energetika bazarına daxil olmağı hədəfləyir. Söhbət zamanı iqtisadi-ticari əlaqələrimizin genişləndiyinə toxunularaq, ötən il ticarət dövriyyəmizin daha əvvəlki illə müqayisədə təqribən 30% artaraq 670 milyon Amerika Birləşmiş Ştatları dollarına çatdığı qeyd olundu. İnvestisiya sayəsində də əməkdaşlığımızın möhkəmləndiyi bildirildi. SOCAR-ın Rumıniyada çox aktiv fəaliyyətinə toxunularaq, onun bu ölkənin yanacaq bazarında kifayət qədər əhəmiyyətli yer tutduğu qeyd olundu. Görüşdə kənd təsərrüfatı, səhiyyə və təhsil sahələrində də əməkdaşlığımızın genişlənməsi məmnunluqla vurğulandı. Beynəlxalq ictimaiyyətin yekdil mövqeyi ilə COP29-un Azərbaycanda keçirilməsi ölkəmizə yüksək etimadın və hörmətin təzahürü olmaqla yanaşı, ekoloji sahədə attığımız adımların təqdir olunmasının bir göstəricisidir. Ölkəmizdə yaşıl enerjiyə keçid istiqamətində milli və regional səviyyədə mühüm təşəbbüslər irəli sürülüb. Süjetimiz var. Təbiətdə baş verən qlobal iqlim dəyişmələri bəşəriyyət üçün qaçılmaz bəlalar yaradıb. Azərbaycanda bu məsələyə həssas yanaşma var. Təsadüfi deyil ki, ekoloji mühitin sağlamlaşdırılması dövlət siyasətində prioritet sahəyə çevrilib və problemin həlli ölkə rəhbərliyinin daim diqqətindədir. Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq 2030-cu ilə qədər sosial-iqtisadi inkişafa dair 5 milli prioritetdən biri təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi müəyyən edilib. Ətraf mühitin sağlamlaşdırılması, yaşıllıqların bərpası və artırılması, su ehtiyatlarından və dayanıqlı enerji mənbələrindən səmərəli istifadənin təmin edilməsi istiqamətində işlər aparılır. Azərbaycan neft-qaz ölkəsi kimi bu sahədə də özünü göstərəcəkdir. Və hər kəs dünyada bir də görəcək ki, bizim gündəliyimiz yaşıl enerji ilə bağlıdır. Və yaşıl enerji növlərinin yaradılması və yaşıl enerjinin dünya bazarlarına nəqli hal-hazırda bizim enerji siyasətimizin prioritetidir. Bu reallıqdır və bütün dünya bunu bir daha görəcək. Növbəti illərdə qısa müddət ərzində yaşıl enerji şəbəkəmizin gücləndirilməsini təmin edəcək dövlət proqramının icrası planlaşdırılır. Mastar şirkəti ilə icra edilən layihələr də buna misaldır. Bununla yanaşı da bir çox digər investisiya təklifləri var ki, onların bəziləri artıq icra mərhələsindədir. Ötən ilin oktyabr ayında regionun ən böyük günəş elektrik stansiyası istismara verildi və bura 262 milyon xarici investisiya cəlb olundu. Bərpa olunan enerji mənbələri yalnız günəş və küləklə məhdudlaşmır, eyni zamanda geotermal enerjidən istifadə sahəsində və bununla yanaşı bir sıra dəstəkləyici tədbirlərin həyata keçirilməsi üçün məxsusən indi çox ciddi böyük bir layihəyə start verilir. Qarabağ, Şərqi Zəngəzur və Naxçıvan artıq yaşıl enerji zonası kimi elan olunub. Qarabağ və Şərqi Zəngəzur ərazilərində hidroenerji potensialı fəal şəkildə inkişaf etdirilir. Artıq 170 megavat gücündə olan hidroelektrik stansiyaları istismara verilib. İşğaldan azad olunan ərazilərdə qurulan hidroelektrik stansiyaların gücünün bir neçə ilə 500 megavata çatması planlaşdırılır. 2030-cu ilin sonuna qədər Azərbaycanda 5000 megavata yaxın bərpa olunan enerji növləri, yeni enerji növləri yaradılmalıdır. Əsasən günəş və külək və hidro su elektrik stansiyaları. İqlim dəyişikliyi məsələlərinə də öz töhfəmizi vermiş olacaq. Xüsusilə nəzərə alsaq ki, Azərbaycan bu il COP29 dünya miqyasında ən böyük beynəlxalq konfransının ev sahibliyini edəcəkdir. Ona görə bərpa olunan enerji növləri ilə bağlı bizim hədəflərimiz aydındır.
Ölkəmizdə yaşıl enerjiyə keçid istiqamətində görülən işlər COP29 kimi mühüm iqlim tədbirinə ev sahibliyi etməyimizin heç də təsadüfi olmadığını göstərir. Qlobal iqlim dəyişmələrinin baş verdiyi bir dövrdə ekoloji vəziyyətin yaxşılaşdırılmasına xidmət edən addımlardan biri də ağac əkmə kampaniyalarıdır. Bundan başqa işğaldan azad olunan ərazilərdə aparılan bərpa quruculuq işləri çərçivəsində ekoloji layihələrin həyata keçirilməsi ilə ermənilərin ekosistemimizə vurduqları ziyan aradan qaldırılır. Yaz əkim mövsümündə 2 milyon yarım ağacın əkilməsi artıq təmin olunacaq qeyd etdiyim kimi və payız əkin mövsümündə də yerdə qalan 2 milyon yarım əkilməsi planlaşdırılıb. Bu ölkə ərazisində yaşıllıqlarla bağlı görülən işlər bilirsiniz cənab prezidentimizin daim diqqət mərkəzindədir. Həm olsun Abşeron yarımadasının ekoloji vəziyyətinin yaxşılaşdırılması, yaşıllıqların artırılması, həm olsun ölkə ərazisində meşə zolaqlarının genişləndirilməsi, meşə bərpa işləri və yaşıl zolaqlarının artırılması. Ölkəmizdə ətraf mühitin qorunması istiqamətində görülən mühüm tədbirlər əhalinin sağlamlığının möhkəmləndirilməsinə yönəlib. Elə bu istiqamətdə paytaxtda və regionlarda yaşıllıq zolaqları və bu cür parklar salınıb. Prezident İlham Əliyev tərəfindən ekoloji problemlərin həlli istiqamətinə xüsusi diqqət və qayğı göstərilir. Elə bunun nəticəsidir ki, sosial-iqtisadi həyatımızdan əldə olunan mühüm nailiyyətlər ətraf mühitin yaxşılaşdırılmasına yönəlib. Nuray Mustafa, Nicat Qasımov, Astır Xəbər. Türkiyədə demokratiya qələbə çaldı. Bələdiyyə seçkilərinin ilkin nəticələri elan edildi. Yekun Ab Havanı Ankara'ya birbaşa bağlantıdan təqdim edəcək. Müdafiə Nazirliyi Ermənistan Azərbaycanla şərti sərhəddə qoşunlarını cəmləşdirməyə və hücum xarakterli dayaq məntəqələrini qurmağa davam etdiyi barədə məlumat yayıb. Bildirir ki, şərti sərhəd boyu Ermənistanın qoşunlarını cəmləşdirməsi və hücum xarakterli dayaq məntəqələrini qurması, müxtəlif istiqamətlərdə uzun müddətli atəş nöqtələrini yaratması, fortifikasiya qurğularını inşa etməsi qeydə alınıb və yeni inşa edilən dəmir beton fortifikasiya qurğularında Ermənistan silahlı qüvvələrinin artilleriya sistemləri, digər hücum silahları və ağır atəş vasitələri yerləşdirilir. Müdafiə Nazirliyi xəbərdarlıq edib ki, Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı hər hansı hərbi təxribata cəhd edərsə, onun qarşısını ordumuz qətiyyətlə alacaq. Vəziyyətin gərginləşməsində və baş verə biləcək hər hansı təxribata görə bütün məsuliyyət tamamilə Ermənistanın və onun havadarlarının üzərinə düşəcək. Müdafiə Nazirliyinin digər bir məlumatında isə bildirilir ki, Azərbaycan ordusu tərəfindən Qarabağ bölgəsində həyata keçirilən antiterror əməliyyatlarının ilkin mərhələsində Ermənistan silahlı qüvvələrinin səngər, atəş mövqeyi və dayaq məntəqələrində, eləcə də daimi dislokasiya yerlərində əvvəlcədən yerləri müəyyən edilən izləmə müşahidə vasitələri legitim hərbi hədəf olaraq sıradan çıxarılıb. Ermənistan silahlı qüvvələrinə məxsus 200-dən artıq optik elektron və müşahidə kameraları bölmələrimizin və mülki sakinlərimizin hərəkətini izləmək, onlara qarşı müxtəlif xarakterli təxribat fəaliyyətləri həyata keçirmək məqsədi ilə kustar üsulla hazırlanaraq 480 kilometrədək təmas xətti boyunca 15, 10 və ya 20-30 metr hündürlükdə quraşdırılmışdı. Qarabağ iqtisadi rayonunda kəşfiyyat vasitələrimiz tərəfindən müəyyən edilən Ermənistan silahlı qüvvələrinə məxsus optik elektron və müşahidə kameraları ordumuzun arsenalında olan yüksək dəqiqlikli silahların tətbiqi ilə sıradan çıxarılıb. Xocalıda aşkar olunan kütləvi məzarlıqdan qalıqları tapılan daha bir nəfərin şəxsiyyəti müəyyən olunub. Baş prokurorluğun yaydığı məlumata bildirilir ki, o Xankəndi sakini olub və bununla da kütləvi məzarlıqda aşkar olunan insan qalıqlarından 10 nəfərin şəxsiyyəti artıq müəyyən edilib. Qeyd eləyək ki, işğaldan azad edilən Xocalı şəhərinin mərkəzində keçmiş xalça fabrikinin yaxınlığında kütləvi məzarlıqda 4-ü az yaşlı olmaqla 18 nəfərə məxsus insan qalıqları aşkarlanıb və onların müxtəlif üsullarla işgəncə, fiziki zorakılıq və qeyri-insani rəftara məruz qalmaları bəlli olub. İnsan qalıqları xüsusiyyətlərinə görə ən azı 25 il əvvəl basdırılıb. İstintaq materiallarına gəldikdə, müəyyən edilən şəxslərin hamısı 1992-ci il fevralın 26-sında Xocalıda itkin düşüb.
İşğaldan azad olunan ərazilərdə ötən ay daha 299 piyada, 114 tank əleyhinə mina, 1254 partlamamış hərbi sursat zərərsizləşdirilib. 6000 hektardan çox ərazi minalardan təmizlənib. Məlumatı Mina Təmizləmə Agentliyi yayıb. Amerika Birləşmiş Ştatları və Avropa Ermənistanı silahlandırmaqla fəlakətə sürüklüyür. Qərb üçlü hərbi alyans yaradıb, Cənubi Qafqazı yenidən alovlandırmağa çalışır. Qərbin tələsinə düşən İravanda Azərbaycana qarşı separatçı, revanşist qüvvələr yenidən baş qaldırıb. Amma Paşinyan hakimiyyəti onu unudur ki, bu Ermənistan üçün elə həmən yolun sonu ola bilər. Amerika Birləşmiş Ştatları başda olmaqla Qərbin beynəlxalq aləmdə yürütdüyü siyasətin mahiyyətini dünyada yeni münaqişə ocaqlarının yaradılması, mürəkkəb proseslərin alovlandırılması təşkil edir. Qərbin diplomatlarının əsas fəaliyyəti də hər zaman bu planların tərkib hissəsi olub. Müharibə və münaqişələrdə maraqları naminə faydalanan Qərb müxtəlif bölgələrdə xalqları bir-birinə düşmən edib durdurur, ölkələrin daxilində xaos yaratmaqla səfalətə sürükləyir. Sonra isə xalqların parçalanmasına istifadə edərək onların üzərində hegemonluğu ələ alır, təbii sərvətlərini talayır. Müasir dövrdə İraqda, Suriyada, Livanda baş verənlər bunun əyani sübutudur. 30 ilə yaxın müddətdə Qərb ATƏT-i Minsk qrupu adı altında Cənubi Qafqazda Qarabağ probleminin həllini də süni şəkildə uzatmaqla bölgədə maraqlarını təmin etməyə çalışdı. Sonda Azərbaycanın bu məsələni kökündən həll etməsi Qərbin planlarını suya düşürdü. İndi Birləşmiş Ştatlar və Avropa nəyin bahasına olursa olsun yenidən regiona ayaq açmağa çalışır. Qərb Ermənistanı daha açıq və fəal şəkildə özünün geosiyasi mübarizəsinin alətinə çevrilməkdədir. Ermənistan isə özünü artıq bu alət rolunda təsdiq edibdir. Qərb Ermənistan üzərindən də növbəti dəfə geosiyasi eksperiment həyata keçirəcək. Biz başqa coğrafiyalarda da görmüşük ki, Qərb bir qayda olaraq belə eksperimentlər həyata keçirib. Son günlər Ermənistan Azərbaycanla şərti sərhədə müxtəlif istiqamətlərinə silahlı qüvvələr toplaması göstərir ki, yaxın tarixdən dərs çıxarmayan rəsmi İravan yeni təxribatlara can atar. Qərb köhnəlmiş silahlarını Ermənistana satmaqla İravanı müharibəyə təhrik edir. Bundan ümidlənən erməni separatçılarının dörd öküntüləri yenidən baş qaldırıb. Bir sıra ölkələri mən birinci növbədə Azərbaycanlara nəzərdə tuturam, Rusiyanı, Türkiyəni, İranı əlbəttə ki, narahat edə bilər. Rəsmi Yerevan hesab edir ki, beləliklə onlar qərbi regiona gətirəcəklər, hərbi texniki əməkdaşlıq deməli, genişlənəcək və bundan sonra Ermənistan böyük bir gücə çevriləcəksə çox səhv eləyirlər. Çünki bax, bu adı çəkilən ölkələr buna imkan verməyəcək. Azərbaycan Cənubi Qafqazın yeni təhlükəsizlik arxitekturasını qurur. Bu geniş coğrafiya üçün əlverişli iqtisadi imkanlar deməkdir. Yeni zənginliklər axtarışında olan Qərb isə bundan öz maraqları naminə faydalanmaq üçün regionla bağlı təzyiq kampaniyası aparır. Amma unudur ki, Azərbaycan əməkdaşlığı hansısa dövlətin təzyiqinə görə deyil, qarşılıqlı hörmət və etimad əsasında qurur. Südabə Cahangirli, Elşad Həsanov, ASTV Xəbər. Rokusda baş verən terror hadisəsindən sonra gündəmdən düşməyən miqrasiya mövzusu Rusiyada yenidən alovlanıb. Rusiya təhlükəsi qüvvələri mühacirləri ölkənin kriminallaşmasında ittiham edir. Əcnəbilərin federasiya vizasız giriş qaydaları sərtləşdiriləcək, ASTV Xəbərin reportajından biləcəksiniz. Türkiyədə yerli özünə idarə etmə orqanlarına ötən gün keçirilən seçkilərin nəticələri qardaş ölkədə yeni siyasi mənzərə yaradıb. Türkiyə qarşıdakı 4 ildə seçkisiz bir dövrə qədəm qoyur. İndi gözləntilər nələrdir? Ankaradan bizimlə birbaşa bağlantı olan Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu ətraflı məlumat verəcək bizə. Yalçın, eşidirik sizi, canlı yayımdasınız, buyurun.
Bəli, seçkilər bitdi, səslərin sayılması prosesi başa çatdı və bu seçkilərin nəticələri qardaş Türkiyədə dünənə qədər olandan xeyli fərqlənən yeni siyasi mənzərə yaradıb. Belə ki, müxalifətdəki Cumhuriyyət Xalq Partiyası son 47 ildə ilk dəfə olaraq hər hansı bir seçkidə qələbə qazanıb. Bu partiyanın nümayəndələri 35 şəhərdə bələdiyyələrə qarşıdakı 5 il ərzində rəhbərlik edəcəklər. Yenə seçkilərdə bir ilk yaşanıb, Hakim Ədalət və İnkişaf Partiyası ilk dəfə olaraq son 22 ildə hər hansı bir seçkidən qələbə qazanmadan çıxır. Seçkilərin ikinci yerdə yekunlaşdırıb bu partiya və Hakim Partiyanın nümayəndələri də 24 şəhərdə yerli idarə etmə orqanlarına qarşıdakı 5 il ərzində rəhbərlik edəcəklər. Digər şəhərlərdə iqtidar yönlü və müxalif partiyalar arasında paylaşdırılıb. Yerli müşahidəçilər fikrincə, ölkədəki sosial-iqtisadi vəziyyət, inflyasiyanın yüksək səviyyəsi seçkilərin nəticələrinə olduqca mühüm təsir göstərib. Bir çox seçici vəziyyətə etiraz əlaməti olaraq səs verməkdə iştirakdan imtina edib. Bunun nəticəsində də seçici fəallığının səviyyəsi 78%-ə qədər azalıb. Prezident Rəcəb Tayyip Erdoğan dünən də ənənəsinə sadiq qalaraq öz tərəfdarları qarşısında çıxış etdi və qeyd etdi ki, bu Türkiyənin, Türk demokrasiyasının zəfəridir və onun partiyasının nümayəndələri lazımi nəticələri çıxardacaqlar, lazımi dəyişikliklər gələcək fəaliyyət üçün ediləcək və bu seçkinin nəticələri Hakim Ədalət və İnkişaf Partiyası üçün bir son yox dönüş nöqtəsidir. Bəli, tamamilə yeni bir situasiya yaranıb, qarşıdakı 4 il ərzində ölkədə hər hansı fövqəladə bir hadisə, fövqəladə bir qərar qəbul edilməsə, seçki keçirilməyəcək və mərkəzi hakimiyyət, mərkəzi hökumət Hakim Ədalət və İnkişaf Partiyasının nəzarətində yerlərdə idarəçilik bir çox şəhərlərdə, əksəriyyətdə müxalifət partiyalarının əlində və bu şəkildə ölkə iqtisadi problemlərin öhdəsindən gəlmək, inflyasiyanın öhdəsindən gəlmək və yeni hədəflərə doğru irəliləmək əzmindədir. İnanırıq ki, Türkiyə demokrasiyası, Türk dövlətçilik ənənəsi bu missiyanın öhdəsindən uğurla gələcək. Ankara'dan hələlik çatdıra biləcəklərin bundan ibarətdir. Söz yenidən sizdədir. Təşəkkür edirik Yalçın. Aydındır. İstanbulda terror hücumuna cəhdin qarşısı alınıb bu arada. Deməli, şəhərin mərkəzində terror aktı planlanan iki IŞİD üzvü saxlanılıb və biri qadın olmaqla Tacikistan və Qırğızstan əsilli iki nəfər jandarm və polis geyimində yaxalanıb. Təhlükəsizlik qüvvələri Pendikta bir evin zirzəmisində terrorçuların gizləndiyi barədə məlumat əldə edib. Əməliyyat zamanı polis və jandarm geyimləri, silahlar və əməliyyat təlimatları aşkar olunub. Daha əvvəl Türkiyə xüsusi xidmət orqanları 21 əyalətdə 4 gün ərzində həyata keçirilən əməliyyatlar çərçivəsində IŞİD terror qruplaşması ilə əlaqədə şübhəli bilinən 51 nəfəri saxlayıb. Yaxın Şərqdə münaqişə davam edir. İsrailin baş naziri bir daha Həmasın son qalası hesab olunan Rəfaha girməyin vacibliyindən danışıb. İsrail ordusu 2 həftə boyunca əməliyyat həyata keçirdiyi Əl-Şifa xəstəxanasını tərk edib. Qəzadakı mülki əhali isə antisanitariyadan əziyyət çəkilər və bu arada İsrail Livan sərhədində də vəziyyət gərgin olaraq qalır. İsrail hərbiçiləri Qəzzanın şimalında yerləşən Əl-Şifa xəstəxanasında hərbi əməliyyatı başa çatdırıblar. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Açıqlamada deyilir ki, İsrail müdafiə qüvvələri və təhlükəsizlik xidmətinin bölmələri dəqiq əməliyyatı bitirərək xəstəxananın ərazisini tərk edib. Qeyd olunur ki, döyüşlər zamanı terrorçular zərərsizləşdirilib, çox sayda silah-sursat və kəşfiyyat sənədi aşkar edilib, mülki şəxslərə ziyan vurulmasının qarşısı alınıb. İsrail ordusu Qəzzanın digər bölgəsi Rəfah şəhərində isə əməliyyatları keçirməkdə qərarlıdır. Bu barədə İsrailin baş naziri Benyamin Netanyahu danışıb. Baş nazir bu məsələdə israrlı olduqlarını bir daha bəyan edib. Biz Rəfaha daxil olub Həmasın oradakı batalyonlarını məhv edəcəyik. Bunun isə sadə bir səbəbi var. Rəfaha daxil olmadan və Həmasın oradakı batalyonlarını məhv etmədən qələbə qazanmaq mümkün deyil. Qəzza zolağında hərbi əməliyyatların davam etdiyi bir vaxtda bölgədə sanitariya problemi də dözülməz hal alıb. Anklavda təmizlik aparılmır və zibillər küçələrdə qalaqlanıb. Bu da havanın çirklənməsinə, həmçinin həşəratların və yoluxucu xəstəliklərin yayılmasına gətirib çıxarır.
Qəzadakı tarixi Firas bazarı zibilliyə çevrilib. Bələdiyyələrin işi dayanıb, küçələrdə zibillərin yığılması və tibbi lavazımatların olmaması səbəbindən çox sayda insan bağırsaq və dəri xəstəliklərindən əziyyət çəkir. İsrail-Livan sərhədində də vəziyyət gərgindir. İsrailin hərbi hava qüvvələri Livanın cənubunda Hizbullahın 10 obyektinə eyni vaxtda zərbə endirib. Məlumatı İsrail Müdafiə Ordusunun mətbuat xidməti yayıb. Bildirilib ki, Hizbullahın silahlı qüvvələri bombalanan obyektlərdən istifadə edilmiş. Zərbələr Livanın cənubundakı Rəşayə Əl-Fuxar kəndinin ərazisindəki mövqələri endirilib. İsrail ordusunun hədəfi silah ambarı, raket atan qurğular və infrastruktur obyektləri olub. Fərdə Abbasova, Ayşən Əhməd, İlkin Əli, ATV Xəbər. Bu arada İsrail İranın Dəməşqdəki səfirliyi yaxınlığında hava hücumu həyata keçirib, zərbə nəticəsində 6 nəfər həlak olub. Ölənlərdən biri İslam İnqilabı Keşikçiləri Korpusunun yüksək rütbəli generalı Məhəmməd Rıza Zahididir və bu barədə Reuters təhlükəsizlik mənbəsinə istinadən məlumat yayıb. Qeyd olunub ki, hava hücumundan sonra bina tamamilə dağılıb. Qəzadakı müharibəyə görə İsrailin özündə hökumətə qarşı etirazlar davam edir. Tel-Əvivin ardınca Qüds-də İsrail vətəndaşları Benyamin Netanyahu administrasiyası əleyhinə yürüş keçirdilər. Hökumətin istifasını tələb edən etirazçılar yollarda tonqal qalayaraq nəqliyyatın hərəkətinə mane olublar. Polis aksiyanı dağıtmaq üçün təzyiqli sudan istifadə edib və Qüds-dəki Mea-Şearim qəsəbəsində adları ordunun ehtiyat qüvvələrində olan vətəndaşlarla ultra-ortodoks yahudilər arasında toqquşma qeydə alınıb. Hərbi xidmət mükəlləfiyyətinə bərabər bölünməsini tələb edən etirazçılar ortodoks yahudilərin hərbi xidmətdən kənar tutulmasına qarşı çıxırlar. İsrailin oktyabrın 7-sindən indiyə kimi Həmasa qarşı davam etdirdiyi hərbi əməliyyatlarda 600-ə yaxın hərbçi həyatını itirib. Rusiya silahlı qüvvələri Ukraynanın ikinci böyük şəhəri Xarkovun demək olar ki bütün elektrik şəbəkələrini sıradan çıxarıb və bu barədə şəhərin meri Igor Terixov məlumat verib və o kritik enerji infrastrukturları ilə yanaşı özəl elektrik stansiyalarının da zərər gördüyünü vurğulayıb. Şəhərdə 150 mindən çox sakinin işıqsız qaldığı bildirilir. İnfrastruktura dəyən ziyanın ümumi həcminin təxminən 10 milyard dollar olduğu ehtimal olunur. Ötən həftə ölkə rəsmiləri Zmiyev istilik elektrik stansiyasının zərbələr nəticəsində tamamilə dağıldığını açıqlamışdılar. Ukrenergo dövlət şirkətinin baş direktoru Volodimir Kudrutski isə Xarkovdakı vəziyyətin lokal xarakterli olduğunu və ölkənin enerji sisteminin çökməkdən çox uzaq olduğunu bəyan edib. Krokus City Hall-a hücum Rusiya gündəmində davam edir. Rusiya Ukraynaya antiterror tələbi ilə nota verib. Bu arada Moskvanın Kursk vağzalına bomba təhlükəsi səbəbindən boşaldılması ilə bağlı xəbər yayılıb və bunlar eyni zamanda Moskva terroruna dair digər xəbərləri Rusiya paytaxtından birbaşa bizimlə bağlantıda olan xüsusi müxbirimiz Zakir Musayevdən eşidəcəyik. Zakir, buyurun. Bəli, sizin də qeyd etdiyiniz kimi Rusiya tərəfi Ukraynaya antiterror tələbi ilə nota göndəribdir. Rusiya Xarici İşlər Nazirliyinin yaydığı məlumatda qeyd olunur ki, Rusiya diplomatları qurulmuş rabitə kanalından istifadə edərək Belarus vasitəsilə Kiyevə nota göndəriblər və Moskvanın müraciətində qeyd olunur ki, rəsmi Moskva terror aktlarında iştirak edən bütün şəxslərin dərhal həbs edilməsi və ekstradisiya edilməsini tələb edir. Bu arada isə Rusiya Federal Təhlükəsizlik Xidməti Dağıstanda əməliyyat keçiribdir və əməliyyat zamanı Krokus terrorunu müəyyənləşdirən dəstənin üzvləri saxlanılıbdır. Bildirilir ki, Dağıstanda saxlanılar Krokusda terror aktını törədənlərin maliyyələşdirilməsi ilə yanaşı, həm də onlara dəstək verilməsində iştirak ediblər. Bu arada Rusiya Xarici Kəşfiyyat Xidmətindən bildirirlər ki, Biden administrasiyası Krokusdakı terror aktının təhrif olunmuş mənzərəsini yaratmaq üçün səylərini də gücləndirir. Belə ki, Ağev bu hadisədə Kiyev izinin tapılmasının Vaşinqtonun Ukraynaya dəstəyinin artırmaq planlarını pozmasından ehtiyat edir.
Yeri gelmişken Krokus'daki terör aktı ile bağlı daha bir haber de var. Belə ki İran Krokus'da hücumdan evvel Rusya terör haberdarlığı edipmiş. Verilen məlumata göre Rusya'daki hücumdan bir neçə gün evvel Tehran İran'da terör aktları ile bağlı həbs olunanların dindirilmesi zamanı elde edilen informasiya əsasən Rusya daxilində mümkün böyük terror aktı barədə Moskva ilə məlumat paylaşıbdı. Sonda isə bir məlumatı da diqqətinizə çatdırım. Belə ki, bir neçə saat öncə Moskvada yerləşən Kursk vağzalına bomba qoyulması barədə anonim zəng daxil olubdu və bundan sonra vağzaldakı insanlar binadan təxliyə edilibdi. Əraziyə mina axtaran və xilas edicilər cəlb olunub. Hüquq mühafizə orqanlarının axtarış işindən sonra yerli vaxtla saat 17:30-da vağzal normal iş rejiminə qayıdıb və bildirilir ki, baş verən hadisə qatarların hərəkətinə təsir etməyibdi. Bugünlük və bu saata çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir. Təşəkkür edirik Zakir. Hörmətli tamaşaçılar, Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayevdən ətraflı məlumatı əldə etdik. Krokus City Hall'da baş veren terror aktından sonra Rusiyada migrantlara münasibətdə. Təbii ki, ziddiyyətli bir mövqeler var. Federasiyanın təhlükəsi qüvvələri, mühacirləri ölkənin kriminallaşmasında suçluyurlar. Və onların fikrinə gəldikrə, migrantlar çox sayda cinayət törədir və yerli sakinləri özlərinə qarşı cinayət törətməyə təhrik eləyir. Səbəb yaradırlar, yəni. Mövzunu Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayev araşdırıb. Bu dəfə reportajı var. Krokus'da baş veren terör hadisesinden sonra gündemden düşmeyen migrasiya mövzusu Rusya'da yeniden alovlandı desek yanılmarıq. Belə ki, terör aktından sonra Rusya'da anti-migrant əhval ruhiyyəsi artır. Bundan əlavə, Rusya'da migrantların girişinə nəzarəti gücləndirmək və Mərkəzi Asiya ölkələri ilə viza rejimini tətbiqi təklif edilir. Dövlət Dumasında isə qeyd edilir ki, bütün bunlar həyatı zərur edir. Bu görüntülər Sankt-Peterburgun Pulkova havalimanında lentə alınıb. Mərkəzi Asiyadan olan migrantlar polis tərəfindən deportasiya üçün aeroporta gətirilir. Elə Krokusdakı hadisədən sonra artıq bir qrup deputat Dövlət Dumasına təklif göndərib ki, qonşu ölkələrlə, ilk növbədə Qazaxıstan, Özbəkistan, Qırğızistan, Tacikistan və Türkmenistanla viza rejimi tətbiq edilsin. Hesab edirəm ki, Mərkəzi Asiya ölkələri ilə viza rejiminin tətbiqi lüzumsuzdur. Bu məsələ ona görə aktuallaşıb ki, cəmiyyət Krokus City ətrafında baş verən hadisədən hiddətlidir. Bugün yalnız Türkmenistanla viza rejimi var və bu Türkmenistanın təşəbbüsü ilədir. Ona görə də gələcəkdə Mərkəzi Asiya ölkələri ilə viza rejimi sayəsində hansısa prosedurun həyata keçirilməsi, sürüləcəyini söyləsək, çətin ki, bu baş versin. Əksinə, Mərkəzi Asiya dövlətləri Rusiyanın hökuməti və prezidenti səviyyəsində Rusiyaya inteqrasiya edir. Buna görə də hesab edirəm ki, bu lazımsız bir təşəbbüsdür və Rusiya üçün heç bir fayda gətirməyəcək. Əcnəbilərin Rusiyaya vizasız giriş qaydaları da sərtləşdirilə bilər. Xarici vətəndaşın Rusiyada vizasız müvəqqəti qalma müddətinin 180 gündən 90 günə endirilməsi təklif edilir. Həqiqətən də bu məsələ hazırda gündəmdədir. Bu, Rusiyaya gələn bütün miqrantlara aiddir və məlumatlara görə hüquq mühafizə orqanları bu məsələyə dair artıq müsbət qərar da verib. Lakin, rəsmi təsdiq yoxdur. Fikrimcə, belə olan halda bu məsələ əmək miqrantlarının Rusiyada qalmasına ciddi təsir edəcək. Çünki, bildiyiniz kimi, Rusiya iqtisadiyyatının əmək miqrantlarına ehtiyacı olduğu üçün əmək miqrasiyası hazırda kəskin bir məsələyə çevrilib. Ümumiyyətlə, Rusiya miqrantlara nəzarəti gücləndirməyə planlaşdırır. Miqrasiya mövzusuna dair müvafiq qurumlar fərqli fikirlər səsləndirsə də, qeyd olunur ki, miqrant axını terrorizmdən ayrı bir mövzudur. Baxmayaraq ki, Krokusda baş verən terror aktından sonra bu məsələ ilə bağlı bütün qərarlar daha da sürətləndirilir. Bəli, Rusiya cəmiyyətində miqrasiya siyasətinin sərtləşdirilməsi tələbi var. Çoxu bu qədər miqrant axınına qarşı çıxır, çünki onlar Rusiyaya gələrək daha çox cinayət törədir və ya qanunsuz hərəkətlər edirlər. Amma bir məsələ də var, ölkədə elə sahələr mövcuddur ki, orada 80% əcnəbi işçilərdir, yəni miqrantlardır və indi onlardan imtina etmək sadəcə mümkün deyil. Və bilirsiniz ki, Rusiya prezidenti bir daha qeyd edib ki, Rusiya çox millətli ölkədir. Ona görə də çətin ki, yaxın gələcəkdə miqrasiya
migrasiya qanunvericiliyinin sərtləşdirilməsini görmək mümkün olsun. Baxmayaraq ki, bu sahədə qaydaya salınacaq. Bütün hallarda Azərbaycandan da daxil olmaqla ölkəyə gələn yüz minlərlə miqrantın həyatına təsir edəcək qanunun, miqrasiya siyasəti konsepsiyasının həyata keçirilməsi üzrə 2 illik fəaliyyət planının icrasına başlanılıb. Həmçinin dövlət qurumları hər bir əmək mühacirinin rəqəmsal profilləri haqqında 2024-cü ilin dekabrına qədər hesabat verməlidir. Ekspertlər hesab edir ki, Rusiyadan miqrant axını ölkə üçün fəlakətli ola bilər. Çünki Rusiyada işçi qüvvəsi azalmaqdadır. Elmir Akademiyasının İqtisadiyyat İnstitutunun hesablamalarına görə kəsir demək olar ki, 5 milyona yaxındır. Ekspertlərin də fikrincə sadəcə olaraq insanları dərisinin rənginə, mənşəyinə, milliyyətinə görə qınamaq yol verilməzdir və bütün bunları nəzərə alaraq təxribatlara yol verməmək lazımdır. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva. Paytaxta yaxınlığı, təbiəti, turizm imkanları. Yerli və xarici qonaqları Şamaxıya gətirən daha bir səbəb var. Rəsədxanada səma cisimlərinin müşahidəsinin aparılması üçün 6 teleskop var. Nəsrəddin Tusi adına astrofizika rəsədxanası yaradılarkən nə üçün məhz Şamaxı, Pirqulu ərazisi seçilib? ASTV Xəbərin reportajından biləcəksiniz. Almaniyada marixuananın istifadəsini qismən legallaşdıran qanun qüvvəyə minib. Yeni qanunda çətənə qadağan olunmuş maddələr siyahısından çıxarılacaq, böyüklər üçün müəyyən miqdarda saxlanılması və becərilməsinə icazə veriləcək. Yetkinlik yaşına çatanlar 25 qram, evdə isə 50 qrama qədər marixuana saxlaya biləcəklər və bundan əlavə fərdin bağçasında şəxsi istifadə üçün çətənə kolunun yetişdirilməsinə icazə veriləcək. İctimai yerlərdə də marixuana çəkmək mümkün olacaq. Lakin onun istifadə məktəblərin, uşaq bağçalarının, uşaq meydançalarının və idman müəssisələrinin girişindən 200 metr radiusda qadağandır. Nəqliyyat vasitəsini idarə edərkən də marixuanadan istifadə etmək qadağan olunur və hökumətin planına uyğun olaraq Alman Həkimlər İttifaqı, Pediatrlar Assosiasiyası, Polis İttifaqı və Ədliyyə İttifaqı, eləcə də məktəb müəllimlərinin müxtəlif assosiasiyaları qəti şəkildə buna qarşı çıxıblar. Həkimlər və müəllimlər xüsusilə 25 yaşa qədər gənclərin əqli inkişafının təhlükəsi, yumşaq dərmanlardan sərt dərmanlara keçid riskinə diqqət çəkirlər. Əfqanistanın cənub-şərqində güclü partlayış faciəyə gətirib çıxarıb. Qəzni vilayətində qeydə alınan hadisə nəticəsində 9 az yaşlı həlak olub. Həyatını itirənlər 5-10 yaşlı uşaqlardır. Əyalət rəsmilərinin dediyinə görə az yaşlılar açıq ərazidə oynayan vaxt Sovet işğalından qalan minaya düşüblər. Əfqanistan ərazisi Sovet İmperiyasının 1979-cu ildə başlayan 10 illik işğalı, ardınca vətəndaş müharibəsi, daha sonra Talibanın 20 il davam edən silahlı üsyanı nəticəsində minalar, partlamamış sürsatlar, əl qumbaraları və minatan mərmiləri ilə çirklənib. Rusiyanın Amur vilayətində 13 şaxtaçının axtarışları dayandırılıb. Pioner mədəninin işçilərinin öldüyü təsdiqlənib. Qazılmış quyular insanların ola biləcəyi bütün yerlərin su ilə dolduğunu, gil və buzla tıxandığını göstərib. Dağ kütləsinin yenidən çökməsi və daşqın təhlükəsi var, deyə Amur Live nəşrinin yaydığı rəsmi məlumatda deyilir. Və onu da xatırladaq ki, martın 18-də Pioner mədəninin çökməsi nəticəsində 13 nəfər dağıntılar altında qalıb. Mədənin idarə edici direktoru Aleksey Biryukov iş zamanı təhlükəsizlik tələblərinin pozulması ittihamı ilə saxlanılıb. Növbəti xəbərimiz isə Qazaxıstanlandır. Ölkədə daşqınlarla bağlı vəziyyət çətin olaraq qalmaqdadır. Əriyən qar və leysan yağışları nəticəsində daşan çayların yaratdığı problem azıymış kimi ölkənin bəzi vilayətlərində indi də zəlzələlər qeydə alınıb. Təfərrüatlarını hazırda Astanadan bizimlə birbaşa bağlantı olan xüsusi müxbirimiz Rövşən İlyasovdan eşidəcək. Rövşən, efirdəsiz, buyurun. Bəli, sizin də qeyd etdiyiniz kimi Qazaxıstanın bir sıra bölgələrində havanın isinməsi ilə əlaqədar yaranan vəziyyət hələ də çətin olaraq qalmaqdadır. Belə ki, bir neçə gün öncə xəbər verdiyimiz kimi ölkənin bir sıra regionunda fövqəladə vəziyyət elan edilib, bəzi rayonlarda isə daşqınlar nəzarət altına alınıb. Bugün əldə etdiyimiz məlumata görə Qazaxıstanın Abay vilayətində qarın əriməsi nəticəsində yaranan daşqın səbəbindən Kalbatov-Maykap-Şaqay yolunun bir tərəfi tamamilə dağıdılıb.
qeyd edim ki, axan su qarşısında ağır tanajlı yük avtomobilləri belə dayana bilmir. Yol tam yararsız vəziyyətə düşüb, hazırda isə yolun dağıdılmış hissəsində təmir bərpa işləri və xilas etmə əməliyyatları davam edir. Ümumiyyətlə, ölkədə yaranmış vəziyyətlə bağlı bir çox regionlarda çayların daşması ilə əlaqədar bir çox su anbarlarının su qəbul etmə qabiliyyəti tam olaraq nəzarətdə saxlanılır. Kastanay vilayətinin iki rayonunda da fövqəladə vəziyyət elan edilib. Burada xilas edicilərlə yanaşı adi vətəndaşlar da daşqın nəticəsində köməksiz qalan insanlara yardım edirlər. Onu da qeyd edim ki, daşqınlarla bağlı ümumiyyətlə Qazaxıstanın bir çox şəhərlərində humanitar yardım aksiyaları təşkil olunub. Astanadan su basmış bölgələrə 30 tona yaxın humanitar kömək göndərilib və bu kampaniya hələ də davam edir. Paytaxt sakinləri su basmış bölgələrdəki insanlar üçün paltarlar, gigiyenik vasitələr, qida məhsulları toplayıblar və göndəriblər. Onu da qeyd edim ki, daşqınla yanaşı bəzi bölgələrdə digər təbii kataklizmalar da qeydə alınıb. Belə ki, bugün səhər saatlarında Jambıl vilayətində 5.3 bal gücündə yeraltı təkanlar qeydə alınıb. Zəlzələ nəticəsində xəsarət alanlar və dağıntılar barədə məlumat daxil olmayıb, lakin bu kimi hallar da təbii ki, onsuz da çətin olan vəziyyəti daha da gərginləşdirir. Ekspertlər isə qeyd edirlər ki, daşqınlar hələ pik nöqtəyə gəlib çatmayıb, proqnozlara əsasən yaxın günlərdə daşqınlar daha ciddi xarakter alacaq. Hələ bugün bir neçə şəhər və vilayətdə güclü yağış və fırtına xəbərdarlığı elan olunub. Bununla bağlı bütün regionlarda aidiyyəti qurumlar gücləndirilmiş iş rejiminə keçirilib, zəruri texnika və vasitələr isə hazır vəziyyətə gətirilib. Beləliklə, bizim bu saatda çatdıracaqlarımız bu qədər. Buyurun, sözü yenidən sizə ötürürük. Rövşən, təşəkkür edirik sizə. Hörmətli tamaşaçılar, Qazaxıstandakı təbii fəlakətlə bağlı əməkdaşımız Rövşən İlyasov ətraflı məlumat verdi. Rumıniya, Azərbaycan qazının Avropaya tədarükünün genişləndirilməsində hava çevrilə bilər. Bakıda Azərbaycan və Rumıniya hökumətləri arasında ticari iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlıq üzrə müştərək komissiyanın 8-ci iclasında iştirak edən Rumıniyalı nazir Sebastian Ioan Burduja bu barədə məlumat verib və bildirib ki, 2009 və 2011-ci ildə imzalanan strateji tərəfdaşlığa dair sənədlər ölkələrimiz arasında əlaqələrin inkişafına mühüm töhfə verir. Rumıniya, Azərbaycan qazının Avropa bazarına tədarükünü alqışlayır. Ölkəmizdə səfərdə olan Rumıniyanın energetika naziri Sebastian Ioan Burduja, Əmək və Əhalinin Sosial Müdafiəsi naziri Sahil Babayevlə görüşündə bu barədə fikir bildirdi. Görüşdə ötən dövrdə ikitərəflə əməkdaşlığın inkişafı sahəsində görülmüş işlərə və komissiyanın 8-ci iclasının gündəliyinə dair fikir mübadiləsi aparıldı. İki ölkə arasında ticarət dövriyyəsinin ötən il 29% artdığı diqqətə çatdırıldı. Sonra nazirlər Azərbaycan və Rumıniya hökumətləri arasında ticarət, iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlıq üzrə müştərək komissiyanın 8-ci iclasının protokolunu imzaladılar. Görüşdə Qida Təhlükəsizliyi Agentliyi ilə Rumıniyanın Milli Sanitar Baytarlıq və Qida Təhlükəsizliyi İdarəsi arasında baytarlıq və qida təhlükəsizliyi sahələrində əməkdaşlığa dair anlaşma memorandumu da imzalandı. Media nümayəndələri üçün keçirilən brifinqdə iclasın yekunları barədə məlumat verildi. İmzalanan yeni sənədlərin, əlaqələrin daha da inkişafına imkan yaradacağına əminlik ifadə olundu. Təkcə 2023-cü ildə Rumıniya ilə Azərbaycan arasında ticarət dövriyyəsi 670 milyon dollardan artıq olubdur və bunun böyük hissəsi 605 milyon dolları Azərbaycanın Rumıniya ixracıdır və ötən ilki rəqəmlərlə müqayisə etdikdə Rumıniya-Azərbaycan ticarət dövriyyəsi 30%-in üzərindən, Azərbaycandan Rumıniya ixracı isə 35%-in üzərindən daha çox olmuşdur. Eyni zamanda investisiya əməkdaşlığımız inkişaf edir. Rumıniyanın Azərbaycana 30 milyon dollar, Azərbaycanın Rumıniyaya isə 90 milyon dollar məbləğində bugünə investisiyaları mövcuddur. Rumıniya, Azərbaycan qazının Avropaya tədarükünün genişləndirilməsində hava çevrilə bilər. Azərbaycan təbii qaz istehsalçısı və ixracatçısıdır. Rumıniya isə Avropaya giriş qapısıdır. Biz həm qaz, eləcə də gübrələr, əczacılıq məhsulları və s. kimi digər mallar üçün böyük istehlak bazarıyıq. Biz Azərbaycan qazının Avropa bazarına Rumıniya vasitəsilə çıxmasına çalışırıq. Biz enerji sahəsində əməkdaşlıqdan əlavə, turizm sahəsində əməkdaşlıq və iki ölkə arasında mədəni mübadilə məsələlərini də müzakirə etdik.
Rumuniya nümayəndə heyəti sonra bir sayılı dost mərkəzi ilə tanış oldu. Dost konsepsiyası barədə Rumuniyalı qonaqlara geniş məlumat verildi. Bir sıra ölkələrin, o cümlədən Rumuniyanın da dost modelinin tətbiqinə maraq göstərdikləri diqqətə çatdırıldı. Nümayəndə heyəti Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin fəaliyyəti ilə də tanış oldu. Qonaqlara mərkəzin benefisiyarlarının ifasında konsert proqramı təqdim edildi. Orxan Qayıbov, Rəhilə Həmidova, Zaur Dadaşov, Novruz Kazımov, ASTV Xəbər. 1959-cu ildə Şamaxıda tikilən rəsədxana mühüm strateji obyektdir və maraqlı bir məqam var. Rəsədxana öz qapılarını təkcə alimlərin deyil, elə turistlərin də özünü açıb. Şamaxıya izam olunan əməkdaşlarımız Nəsrəddin Tusi adına Astrofizika rəsədxanasında olublar və indi onların çəkib ərsəyə gətirdikləri reportajı sizə təqdim edirik. Paytaxta yaxınlığı, təbiəti, turistik imkanları. Ancaq yerli turistləri Şamaxıya gətirən daha bir səbəb var. Elə xariciləri də. Səma cisimlərinin müşahidəsi. Bu imkan Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasında yaradılır. Yeri gəlmişkən, hələ də tamamilə bitdi deyə bilmədiyimiz pandemiya dövründə rəsədxananın da qapıları ziyarətçilərə qapadılmışdı. Bir ildən artıqdır ki, bura tam gücüylə turistləri qəbul etməyə başlayıb. Rəsədxanada səma cisimlərinin müşahidəsinin aparılması üçün 6 teleskop var, onlardan 4-ü. Ulduz, ikisi isə günəş teleskopudur. İstər yerli, istərsə də xarici turistlərin marağındadır rəsədxana. Onlara səma cisimlərini müşahidə etmək üçün şərait yaradılır, imkan yaradılır, lakin bu bir qədər şəraitdən asılıdır. Yəni hava şəraitindən əslində rəsədxana yaradılarkən məhz bu amillər nəzərə alınaraq Şamaxı, Pirqulu ərazisi seçilib. Özə məxsus iqlimi var. Birincisi, dəniz səviyyəsindən 1500 metr yüksəklikdədir. Atmosferin təmizliyi 95-98% çatır. Nisbi rütubət çox hallarda normaldan aşağıdır, yəni rütubət az olan yerdir. Bir də ən əsası il ərzində buludsuz açıq keçən gecələrin sayı il ərzində 180-200 günə çatır. Yəni bu şərait imkan verib, güzgüsünün diametri 2 metrik teleskopun burada tikilməsinə qərar verib. Açıq səma altında ulduzları müşahidə etmək istəyənlərin sayı isə çoxdur, deyir rəsədxana əməkdaşı. Bunun üçün güzgüsünün diametri 70 cm olan teleskop vasitəsilə ziyarətçilərə müşahidə imkanı yaradılır. Qapılar açılır sağa sola, hər bir səma içində özün müəyyən koordinat olur. Bu koordinatdan asılı olaraq biz teleskopu gecə səmanın istənilən nöqtəsini yönəldə bilirik. Biz turistlər üçün ayırmışıq əslində bu teleskopu, bu hələ modernizasiya olunmayıb. Qonaqlara gələndə bizdə gündüzlər muzeydən tanış olurlar, gecələr isə hava təmiz olanda gecənin müxtəlif vaxtlarında müxtəlif obyektlərə bu teleskopdan baxa bilirlər. Muzeydən söz düşmüşkən burada ən dəyərli eksponatlar meteoroidlərdir. 1959-cu ildə yardımlının Arus kəndinə düşən meteoroiddən tutmuş vulkanik daşlara qədər. Rəsədxana istifadəyə verilərkən burada quraşdırılan kiçik həcmli ilk teleskop da indi muzeydə sərgilənir. Nərmin Kərim, Mirəziz Mirəlioğlu, Mətin Paşayev, ASTV Xəbər. Dövlət qeydiyyat şəhadətnaməsində göstərilən buraxılış tarixindən 15 ildən artıq müddət keçən nəqliyyat vasitələri iyulun 1-dən etibarən taksi, minik avtomobilləri ilə sərnişin daşımalarında istifadə oluna bilməz. Və elə həmin tarixdən sərnişin daşımada istifadə üçün avtonəqliyyat vasitələri yalnız ağ və yaxud da ki, qırmızı rəngdə olmalıdır. Bu qərar avtomobil bazarına elə indidən təsir göstərir. Sujetimiz də bu barədədir. Yeni tələblərə əsasən buraxılış tarixindən 15 ildən artıq müddət keçməyən nəqliyyat vasitələri üçün 3 ay ərzində elektron qaydada müraciət edilərək icazə almalıdırlar. Həmin nəqliyyat vasitələri yalnız bundan sonra fəaliyyətlərini davam etdirə biləcəklər. Hazırda ölkədə taksi xidməti göstərən minik avtomobillərinin, xüsusilə geniş yayılmış Toyota Priusların əksəriyyətinin istehsal ili 2009-cu ildir. Yəni istehsal tarixi 15 ildən çoxdur. Taksi sürücüləri yeni qərarın onlar üçün
çətinlik yaratdığını iddia edirlər. Hal-hazırda idarə elədiyim avtomobil sahibkarın avtomobilidir. Mən sahibkardan maaş əsasında yəni işləyirəm. Amma sahibkar da yəni dünənləri danışdığımıza əsasən belə başa düşürəm ki, maşını satmaq qərarındadır. O da yəni çıxan bu vəziyyətdən belə başa düşdüm ki, panikə düşüb ki, yəni nəsə olacaq deyə. Necə olacağını bilmirəm. 2008-ci ilin maşınıdır. Yəni bundan işləyirdim, mən çörək pulu qazanırdım. Da hamımız ailəmizə çörək aparırıq. Düzdür. İndi bundan sonra bu təzə qərardan sonra necə olacaq o da bilinmir. Yeni qərardan sonra köhnə avtomobillərin satışı ilə bağlı elanlar artıb. Həmin avtomobillərin kütləvi şəkildə satışa çıxarılması, dəyərinin əvvəlkindən aşağı olmasına dair məlumatları son günlər tez-tez eşidirik. Ekspertlər isə qiymətlərin enməsini məntiqli hesab etmirlər. Taksi fəaliyyətində istismar olunan nəqliyyat vasitələrinin qiyməti cəmi 3-5% civarında enib. Və məntiqlə də biz buna diqqət yetirsək, taksi fəaliyyətində həmin nəqliyyat vasitələrinin istismarına məhdudiyyət qoyulsa da iyul ayının birindən, onların qiymətinin kəskin önməsi yəni labüd deyil, məntiqlə də uyğun deyil. Yeni qərarın taksi qiymətlərinə təsiri də qaçılmazdır. Artım gözlənilir. Çünki yeni avtomobillərə keçid baş verirsə, istər taksi şirkəti, istər sürücü, maraqlı olacaq ki, baha qiymətə aldığı avtomobilin pulunu tez çıxartsın, daha yaxşı pul qazansın. Qiymət artımı çox da fantastik bir gözə çarpan bir məbləğ olmayacaq. Cüzi bir artım olacaq, amma hər bir halda bu sahənin nizam-intizama salınmasına ehtiyac var idi. Bunun faydasını biz zamanla görəcəyik. Ekspertlər köhnə maşınların dövriyyədən çıxacağını, yeni maşınlara, xüsusilə yerli istehsal olunan nəqliyyat vasitələrinə tələbatın artacağını proqnozlaşdırırlar. Vüsal Aliso, Çingiz Gəniyev, Ayşən Cümşudova, ASTV Xəbər. Və sonda 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmək ümidi ilə. Sağ olun.